Ağcabədə sahibsiz itlərin gündən günə sayının xeyli sayda artması vətəndaşlar tərəfindən müşahidə olunur. Bu mövzu haqqında kanalımıza həddindən artıq müraciətləri nəzərə alaraq ciddi məsələni işıqlandırmağı özümüzə borc bildik. Mən Abbasov Kamil Vahidoğlu, Ağcabədə rayon Salmanbəyli kəs sakini. Nədir problem? Mən problemim onunla asılıdır ki, qardaş qadınam. Mən dəfələrlə bələdiyə müraciət eləmişəm, onun kəs sovetinə müraciət eləmişəm. Məktəb direktoru bilir, amma vəzifəsinə görə bu işə zad eləməz, qol qoymaz. Bu işe kol koymaz. Ona göre ki ben çetin vaziyetteyim. Aidiyatı kurumlarda xahiş edirəm ki bu işe tedbir bu iş hakkında tedbir görülmesine mahkum edin. Nedir problem? Esas problem. Esas problemim elə bir aile üzvlərim evde yatabilmir, korkur, həyətə çıxırıq it bizi yeyir. Ya, itler gəlir burada balalayır. Ondan çok çetinlikdir. İtin balaları tabii az da sonra yekelir olur it. Çok çetinlik var. Ne kadar it var burada bu meydan? Burada en aşağısı 10 tane it olur. En aşağı olan da 10 tane it olur. Bu hafta belediye müracaat etmişsin. Bəli, defalarla müracaat etmişim. Hatta belediye bir defa bizi sevindirdi ki ben bu işle meşgul olacağım ancak siz de bu işi zadı. Öyle böylese eğer bunu zad eliyersiniz de taşıyarsınız dedim problem değil biz. Elbette biz onu eliyerek. Yani ancak sonra dalga bağı olmadı. Bize dedi ki benim salahiyetimde değil. Bu yakınlarda məktəb var. Təhlükə değil mi? Bəli, təhlükədir. Elbette təhlükədir. Bütün valideynler müraciət eləyir ki xahiş eləyirəm bu zadı. Bu itleri bağla. Mən heç bir bu it mənim üçün deyil. Bu it yersiz itlerdir hamısı. Xahiş eləyirəm mahkum eləyirsiniz. Aidiyyatı qurumlardan xahiş eləyirəm. Artıq dərəcədə mahkum eləyirəm. Tələb eləyirəm ki bu iş haqqında tədbir görülsün. Gördüyümüz bu itlərin arasında sağlamdan çox, dəri xəstəliyinə düçar olmuş, qotur, quduzlaşmış, təmiz taqətdən düşmüş, dilsiz, ağılsız itləri daha çox görmək mümkündür. Bu isə insanların, o cümlədən az yaşlı uşaqların sağlamlığına təhlükədir. Yani bilir ki, bu kişinin boş məhəlləsidir, bu da düzəldə bilmir, məktəb yoldu, yersiz itlər uşuna yiyir. Bəyəkləri kızının gedeni mən əlindən almışam. Ne deyim mi? Yanıb belə. Vəziyyət pis. Hamı valideyn kəndin aşağısına yuxarısını apar qoyur məktəbə 2 saatdan sonra gəl uşağına var. Vəziyyət mi belə? Təhlükə yaratmır uşaqlara. O yaradır. Dana deyirəm 2-3 15 dəqiqə bundan qabaq kızının gedeni bunu da dayısının əvəsi deyir. Mənim də qardaşım əvəsini əlindən almışam. Bak belə. Salam aleyküm Fəxrəddin müəllim. Salam. Fəxrəddin müəllim, sizi kanal 21 bölgəyə müxbir Rəhman Əsgərov narahat edən. Fəxrəddin müəllim, biz hansı ki şikayət əsasında gəlmişik Salmanbəyli kəndinə təklif edib getmişik, hal-hazırda yox orada. Sadəcə hansı ki o itlər neçə dənə valideyndir, o məktəb direktorunun nəvəsində tutubdu it. Orada bir xəstə qadın var, o məhləni yersin, onu da it tutubdu. Bu haqda xahiş edən bir açıqlama verin. Ev yiyası da biraz anormal adamdır. Yani siz değiliz. Biraz hastalığı var biraz. Rahat adamdır. Yani biraz hastalığı var. Bu nece olmalıdır? Neler olmalıdır? Bu valideynlerin şikayeti var. İç tuturdan mı? Bu neler olmalıdır? Bunun ahırı öyle kalıp öyle iç tutmalıdır orada milleti. Yoksa müəllim neler? Ben onun ne diyeyim, mesela deyilsiniz, elimden gelen oldu ki gecirem bir tespit edeyim, oranı biraz kovurlar, temiz değiller, sabahı günü günü gelirler. Bir kovu tutup ya, aparılmalıdır, yemek olmalıdır. Ben baktım, hamısı koturdu, hasta itlerdi. Onun ne atmak icazımız yok ki. O hastalıkta da biz onunla abdülcan değil ya, biz de ona ne vesayet ayrılmaz, ne pul ayrılmaz, ne göstersimiz yok diyor. Bir de küçede kitler güllerliyor. Böyle bir şey, sabahlar vardı mı yoktu.
İndi heç kəsin ixtiyarı yoxdur ki, onun bir başını bir dədə olsun. Bə çıxış yolu nədir müəllim? Çıxış yolu nədir görürsünüz? Çıxış yolu onlardır ki, mən valideynlərə də dedim ki, bu bir adam işi deyil. Bir gün topalaşır, onları oradan qovur, qorxuzmaq lazımdır. Onu heç kəs eləmək istəmir, elə hamı istəyir ki, kimsə gəlsin, eləsin. Mən demirəm, mən güvencim var, tosum var, neyle neyleyim. Belediye, ha, ol tosum, belediye için öyle bir kısada sikker güllelemeliyim. Ben demiyorum ama güllelim, bir tedbir görülmeli, kovalamaktan olmaz. Ben tedbir görüm, sen bana değil mi görüm? Bunu şimdi siz, bu kendin belediyesinde siz bilmezsiniz. Hadi belediye olup gele söyleyeyim, şu yalla sakin olsun. Gidim, itildim Ali'yem ben, otur için dalına düştüm Ali'ye. İşte oldu müəllim. Həkim mən əsəbləşdim, mən təcrübəm dayaqdan həkim. Elə bu sizin səs yazıldı, bu səsi də belə efirə biləcəm. Çox sağ ol, minnətdarım. Xeyir etsin, yaxşı edirsin. Sağ ol, sağ ol. Ali. Salamu aleyküm müəllimə. Salam, salam. Müəllimə, siz kanal 21-in bölgəm Xürrəhman Ələskarovdu narahat edəyən. Buyurun. Müəllimə, hansı ki biz sizin kənddə olduq, valideynlərin şikayəti əsasında. Yəni orada bir neçə valideyn var. Şahit edib bizim kanala rəsmi surətdə biz də gəldik, çəkiliş elədik. Biz məktəbin yaxınlığında, məktəbin yolunun üstündə orada quduz itlər var. Bilməklə də yaşayırlar ki, elə geliş gələ bilmir uşaqlar, cumhur uşaqların üstünə. Orada da bir həmin məhəlləniyyəsində bir xəstə qadın var. Onu da tutubdu. Dəfələrdən sizə də müraciət ediblər, sizə də deyiblər. Bir tədbir görməmsiniz. Xahiş edirəm bu haqda bir açıqlama verin. Hə, mən seçki dairəsində iclasdayım, mən çıxdım, icazə aldım çölə, mən dairə sədriyəm, mən ümumiyyətdə deyiləm, artıq seçkidəyəm. Və məlumat üçün bildirmək istəyirəm, mən bütün orqanlara, bələdiyyə sədrinə, kəndin icma nümayəndəsinə, məktublarla müraciət eləmişəm. Dəfələrlə müraciətimi eləmişəm, əsaslı, yazılı şəkildə. Və hər bir valideyn də onu mənə şikayət edəndə, məni o iti öldürmək mənə qadağandır, onu öldürə bilmərəm. Bələdiyyə sədri ilə bu yaxınlarda görüşmüşəm, mən vəziyyəti ona məlumatlandırmışam ki, hətta mənim nəvəm tutub, hələ siz deyirsiniz, valideynlər şikayət edir, mənim öz nəvəm tutub. Mən saat işdən qaydandan əlim üstümə cümüb, ürək xəstəsiyyəm, əməliyyət olmuşam, məni də qorxuzum. Dəfələrlə mən onu eləmişəm, heç bir nəticəsi yoxdur və onu icazəsizə vurmağa mənə icazə vermirlər. Sahibsiz itlərlə bağlı Heydər Əliyev Fondunun vitse-prezidenti İdeya İctimai Birliyinin təsisçisi Leyla Əliyevanın təşəbbüsü ilə 1 mart 2017-ci ildən rəsmi fəaliyyətə başlayan İdeya Heyvanlara Qayğı Mərkəzi yaradılmışdır. Odur ki, Ağcabədi rayon sakinləri əli ağaçsız, sərbəst, təhlükəsiz gəzmələri üçün aidiyyəti qurumlardan sahibsiz itlərə qayğı mərkəzi yaradılmasını xahiş edirlər.